Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı mövcud durumu necə qiymətləndirirsiniz? Vəziyyətdən çıxışı nədə görürsünüz? Tapdıq müəllim, çox mürəkkəb sualdır. Həm ümumi vəziyyətlə bağlı, həm də çıxış yollarla bağlı. Ümumi vəziyyət belədir ki, mən bu gün aparılan danışıqlardan bir nəticə gözləmirəm. Nəticə ona görə gözləmirəm ki, birincisi, erməni tərəf hazır deyil bu danışıqlara. Ermənistanın yeni hakimiyyəti elə bir üçün iki daşın arasında qalıb. Onlar müharibədən də qorxurlar. Artıq başa düşürlər ki, Azərbaycan ordusu torpaqlarımızı azad etməyə qadirdir. Eyni zamanda onlar güzəştlərə də getməkdən də qorxurlar. Kompromissiyaya getməkdən də qorxurlar. Misal üçün, sülh yolu, kompromis yolu bu mərhələli plandır. Onlar buna da getmək istəmirlər. Ona görə də yeni Ermənistan hakimiyyəti indiki şəraitdə vaxt udmağa çalışır. Müxtəlif şərtlər irəli sürür, qəbul olunmaz şərtlər irəli sürür. Və hansısa bir real danışıqlara getməyi indiki halda heç düşünmür də, ona görə ki, bilmirlər hansı mövqeyindən geçsinlər danışıqlara. Belə davam etsə, müharibə artıq qaçılmaz olacaq. Bunu biz açıq deyirik, bunu rəsmi şəkildə də deyilir, bunu vətəndaş sektoru da bunu qeyd edilir. Ancaq bu demək deyil ki, hansısa bir hərbdən başqa bir görüləsi işlər yoxdur burada. Çox ciddi işlər görülməlidir, mən hesab edirəm, diplomatiya sahəsində, təbliğat sahəsində. Ümumiyyətlə, 21-ci əsrdə dövlət siyasətindən bağlı, konfliktlərin həllindən bağlı tamamilə yeni bir yanaşmalar mövcuddur. Əvvəllər dəbdə olan bu hard power, sərt güc konsepsiyasıydı. Sonra bir müddət dəbdə olan oldu soft power, yəni yumşaq güc konsepsiyası. İndi yeni bir artıq 20-ci əsrdə yeni bir yanaşma mövcuddur. Bu da soft power, yəni ağıllı güc. Ağıllı güc o deməkdir ki, sən lazım gələndə diplomatiyadan istifadə edirsən, lazım gələndə hərb gücündən istifadə edirsən, lazım gələndə təbliğatdan istifadə edirsən və onları bir strategiya ətrafında cəmləşdirirsən, bir-birini tamamlayırlar, həm hər sahəsində atılan addımlar, həm diplomatiya sahəsində atılan addımlar, həm təbliğat sahəsində atılan addımlar. Bunlar bir strategiya çərçivəsində həyata keçirilir. Onun başqa adı da var. Deyirlər, hibrid müharibələr. Və hibrid müharibələr məhz o müharibələrdir ki, burada soft power, ağıllı güc prinsipi deməli, əsas götürülür. Biz çox gözləyirdik ki, bu 2 il bundan öncə baş verən aprel döyüşlərindən sonra Azərbaycanın Qarabağla bağlı həm diplomatiyasında, həm təbliğatında müəyyən bir işlər görüləcək və ordunun göstərdiyi o uğurlar, o üstünlük artıq yeni bir şərait yaradıb, yeni bir imkanlar açıb Azərbaycan diplomatiyası üçün, Azərbaycanın təbliğat işləri üçün. Təəssüflər olsun ki, biz hələlik onu görmədik. Ona görə də mən hesab edirəm ki, bizim bir yeni bir strateji planımız olmalıdır Qarabağ məsələsindən bağlı. 2016-cı il aprel döyüşlərindən sonra tamamilə yeni bir şərait yaranıb. Artıq biz bilirik ki, bizim arxamızda güc var. Bunu Avropada başa düşür, Rusiyada başa düşür, ABŞ-da başa düşür, bunu ermənilərin özləri də başa düşürlər. Bu yaxınlarda Paşinyanın o məşhur bəyanatı üçün Rusiya imkan verməz yenidən müharibə başlamağa. Bu çox aciz bir, isterik bir yanaşmadır. 10 il bundan əvvəl onlar deyirdilər ki, müharibə olsa biz gəlib başını da götürəcəyik. 3-4 il bundan əvvəl onlar deyirdilər ki, müharibə olsa hər iki tərəf böyük itkilərə məruz qalacaq. İndi onlar deyirlər, ay Rusiya, gəl qoyma Azərbaycan müharibəyə başlayır. Yəni, başa düşürlər ki, bu müharibədə onlar uzacaqlar. Belə bir yeni şəraitdə Azərbaycanın diplomatiyası da, Azərbaycanın təbliğat maşını da, xüsusən də xarici təbliğat maşını da yeni bir strategiyalar üzərində işləməlidir ki, həmin o güc amili ki, Azərbaycanın xeyrinə dəyişib o balanslar, ona uyğun da bizim strategiyamız olsun.
Mən bu haqda mətbuatda demişdim ki, bu yeni strategiyalar lazımdır. Biz bunu Xarici İşlər Nazirliyindən gözləyirdik. Çünki onlar işlərini yenidən quracaqlar, təbliğat rəhbərliyi adamlardan gözləyirdik. Bu baş vermir, ona görə də gəlin özümüz fikirləşək. Tənqid eləmək asandır. Adətən kimsə tənqid edəndə sənə cavab verərlər ki, sən onda konkret nə etmək lazımdır. Mən indi bir neçə məqamı sizin üçün açıqlamaq istəyirəm ki, mənim aləmdə aprel döyüşlərindən sonra Azərbaycanın həmi diplomatiyası, həmi təbliğat maşını hansı yeni planların, strategiyaların üzərində işləməlidir? Yəni, təklifləriniz nədir? Konkret məsələlərə keçək. Mən isə bilirəm ki, Qarabağ məsələsindən bağlı biz diplomatik sahədə yeni bir yanaşma ortalığa qoymalıyıq. Birincisi, konflikt bölməsi var. Konflikt bölgəsi var. Konflikt ərazisi var. Əslində qalsa orada üç bir-birlərindən fərqlənən və fərqli beynəlxalq hüquq normalarında statusa malik olan bölmələr var. Bu, Ermənistan-Azərbaycan sərhədi. Bunun üçün bu birinci bölmədir. Dağlıq Qarabağ müxtəlif vilayətin ərazisidir. Bunun statusu fərqlidir. Və Dağlıq Qarabağın ətrafında işğal olunmuş 7 rayon var. Onların da statusu həm beynəlxalq hüquq normalarında, həm təbliğatda, həm digərdə fərqlənməlidir və fərqlənirdi. Bu üç sektorla bağlı. Bunu birinci, ikinci, üçüncü sektor deyək. Ya da bunu qoyaq beynəlxalq standartlarda, misal üçün bunu deyirlər ABC, yəni ABC 3 sektor olsun. Birincidən danışaq ilk olaraq sərhədlərlə bağlı. Yəni münaqişəyə Azərbaycan Xarici İşlər Nazirliyi, Azərbaycan hökumətinin rəsmi yanaşması belədir. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi. Yəni münaqişəni iki yerə böldülər faktik olaraq adında. Ermənistan-Azərbaycan arasındakı münaqişə birdir, Dağlıq Qarabağ münaqişəsi. İkidir, ancaq bura üçüncünü də əlavə etmək lazımdır ki, Dağlıq Qarabağın ətrafında işğal olunmuş 7 rayon var. Birincidən, Azərbaycan-Ermənistan sərhədlərindən bağlı. Tapdıq mənim. Mən təklif eləyərdim, bunların üçünə də bir qısaca bir şərh verək ki, anlayaq. Azərbaycan-Ermənistan sərhədi, bu, beynəlxalq hüquq normalarından təmsillənən bir məsələdir. Bu, dövlət arası sərhədlərdir. Və bu bölməyə, birinci bölməyə, misal üçün, beynəlxalq təşkilatların da və ayrı-ayrı ölkələrin də yanaşmaları fərqlidir. Xüsusən də nəzərə alaq, misal üçün, Rusiya amili. Rusiya deyir ki, Ermənistan ərazisində baş verirsə belə bir konflikt, Ermənistanın sərhədlərinə hücum olsa, Rusiya iştərəfli müqavilə ilə müdaxilə eləməlidir bu məsələyə. Həm çox tərəfli müqavilələrlə. Deməli, bu ayrıca bir statusdur. Dağlıq Qarabağ keçmiş müxtar vilayət var. Onun öz sərhədləri var. 7 rayonun da öz ayrıca statusu var. Bizim üçün, Azərbaycan üçün inki mərhələdə ən vacibi odur üçün həmin o üçüncü bölmənin 7 rayon məsələsini biz qabartmalıyıq, onu önə çəkməliyik. Nəyə görə? Azərbaycan ordusu, müharibəyə başlanmalı olsaq biz, həmin ərəb əmirlikləri başlayanda, ermənilər bunu belə təqdim etməyə çalışacaqlar və indən bu haqda təbliğatını aparırlar ki, orada yaşayan erməni cəması var, o müstəqillik elan edib, Azərbaycan ordusu da onları qırır. Belə bir yanaşmada dünya iştirakatının reaksiyası bir cür ola bilər. Ancaq əslində qalsa, müharibəyə səbəb o deyil. Biz deyirik, Dağlıq Qarabağda yaşayan erməni icmasından biz oturub danışıqlarla məsələləri müzakirə eləyə bilərik. O şərtlə ki, Ermənistan dövləti Azərbaycanın işğal olunmuş ərazilərdən qoşunlarını kəssin, həmin yetkilər önündən qoşunlarını kəssin, onlar azad olunsun. Ondan sonraki mərhələdə də biz Dağlıq Qarabağda yaşayan erməni icmasından onun problemləri haqqında danışa bilərik. Deməli, müharibəyə səbəb əslində qalsa. O 7 rayondur. BMT-nin Təhlükəsizlik Şurasının qətnamələri var.
O qətəmələrdə dəqiq göstərilir ki, həmin torpaqlar işğal olunub. Onların azad olunması qəti tələb olunur. Artıq BMT-nin Təhlükəsizlik Şurasında belə bir qərar qəbul olunubsa, işğal faktı təsdiqlənibsə, Azərbaycanın tam hüququ var həmin qətnamələrdə istinadən BMT-nin nizamnaməsində istinad edərək həmin torpaqları güc tətbiq etməklə azad eləmək. Deməli, bu üçüncü sektor deyilmiş 7 rayon məsələsi indi diqqət mərkəzində olmalıdır və beynəlxalq ictimaiyyət də bilməlidir ki, müharibə baş versə, ona görə baş verəcək ki, Ermənistan BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirmir. Həmin ərazidə ümumiyyətlə dinc erməni ailəsi yoxdur. Orada bir işğalçı, bir ordu var. Azərbaycan ordusu bu 25 il gözləyib BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinin yerinə yetirilməsi, o da yerinə yetirilməyib, ona görə də artıq Azərbaycan məcbur olub özü bu məsələni həll etməyə. Bu istiqamətdə həm qoşunların çıxarılmasının təqvim planı var idi. ATƏT-in təqvim planı var idi o vaxt. Tamamilə doğru. Bu məsələdə müəyyən bir məqsədlərimizə çatmaq üçün Azərbaycan diplomatiyası indi hansı addımlar atmalıdır, nəyin üzərində işləməlidir? Mən isə bilirəm ki, BMT-nin Təhlükəsizlik Şurasının yeni qərarına çox böyük ehtiyac var. Artıq 24 il bundan əvvəl qəbul olunmuş qərarlar var, BMT-nin qərarları. Ondan bu günə kimi BMT-nin Təhlükəsizlik Şurası Qarabağ məsələsindən bağlı bir qərar qəbul etməyib. Bu çox böyük bir vaxt əhatə edir. Ona görə də Azərbaycan cəmiyyəti haqlı olaraq deyir ki, BMT maraqlanmır Qarabağ probleminin həllindən. Bir vaxtı ilə qətnamələr verib, qətnamələri Ermənistan yerinə yetirmir, BMT də buna heç bir reaksiya vermir. Ona görə də yeni bir qətnamə qəbul olunmalıdır. Hər halda Azərbaycan diplomatiyası bunun üzərində işləməlidir ki, BMT-nin Təhlükəsizlik Şurasının yeni qətnaməsi qəbul olsun. Həmin qətnamədə hansı bəndlər olmalıdır? Birinci vacib olan bənd odur ki, əvvəlki qərarlar, o vaxtı ilə işğalı təsdiq edilən qərarlar bir daha orada təsdiq olunmalıdır. Həmin qətnamədə deyilməlidir ki, fan nömrəli qətnamələr, o vaxtı qəbul olunan qətnamələri biz bir daha təsdiq edirik. Bir daha onlara həyata keçirilməsini tələb edirik. Bu, həmin yeni qətnamənin birinci bəndi olmalıdır. İkinci çox vacib bir bənd orada olmalıdır. Siz bilirsiniz ki, bu 7 işğal olunmuş rayonun ərazisinə ermənilər xaricdən erməniləri gətirirlər, məşğullaşdırırlar. Orada da bir qəsəbələr tikməyə çalışırlar. Yollar ki, onların coğrafi adlarını dəyişirlər. Jeneva konvensiyasına görə, 49-cu ildə qəbul olmuş konvensiyaya görə bu qəti qadağandır. Bir misal gətirim. Bilirsiniz ki, Fələstin İsrail müqavişəsi var. Və BMT-nin Təhlükəsizlik Şurasında bir neçə dəfə qərarlar qəbul olunub üçün Fələstin dövlətə aid olan, nəzərdə tutulan ərazilərdə, Yardan çayının sol sahilində İsrail dövləti heç bir tikinti işləri apara bilməz. Ora İsrailləri gətirib orada məskunlaşdıra bilməz. Həmin ərazidə hansısa bir başqa işlər görə bilməz. Axırıncı dəfə belə bir qətnamə qəbul olunmuşdu. 23 dekabr 2016-cı ildə, yəni 2 il bundan əvvəl. Hətta İsraili tam dəstəkləyən ABŞ da bu qətnamənin əleyhinə çıxış eləmədi. Bir tərəf qaldı, 15 BMT-nin Təhlükəsizlik Şurasının üzvlərindən 14-ü buna səs verdi. ABŞ da veto hüququndan istifadə etmədiyi üçün bu qərar qəbul olunsun. Ona görə ki, beynəlxalq konvensiyalar bunu tələb edir. Bəli, humanitar hüquq. Bəli, Jeneva konvensiyası var, bəli, 49-cu ilin Jeneva konvensiyası var, orada bütün bunlar hamısı qeyd olunub. Ona görə də Dağlıq Qarabağ məsələsindən bağlı BMT-nin Təhlükəsizlik Şurasının yeni qətnaməsində birinci bənd əvvəlki qətnamələrin qüvvədə olduğunu göstərilməlidir. İkinci bənddə isə işğal olunmuş ərazilərdə hansısa bir məskunlaşma işlərinin aparılması, adların dəyişməsi, tikinti işlərinin aparılması qeyri qanuni olduğunu və bu qadağan olduğunu bəyan etməlidir. Necə ki, Yardan çayının sol sahilindən bağlı dəfələrlə BMT-nin Təhlükəsizlik Şurası belə bir qətnamələr qəbul edib. Bu, eyni tipli bir vəziyyətdir. Azərbaycan diplomatiyası buna nail ola bilərmi? Mən isə bilirəm ki, inki şəraitdə buna nail olmaq mümkündür. Ona görə ki, BMT-nin Təhlükəsizlik Şurasının üzvləri də, Minskun həmsədirləri də gözəl başa düşürlər ki, Azərbaycan ordusu hərbi əməliyyat keçirməyə həm hüququ var, həm tam hazırdır
Və onlar əgər istəyirlərsə diplomatik yolla hansısa bir bu məsələnin həllini, mümkünlüyünü sübut eləməyə Azərbaycan üçün və müharibə ehtimalını heç olmasa biraz azaltmaq üçün onlar təcili tədbirlər görməlidirlər. Və bu təcili tədbirlərdən də ən birincisi BMT-nin Təhlükəsizlik Şurasının qərarı olmalıdır ki, işğal olunmuş ərazilər azad olunmalıdır. Bir daha bunu təsdiq edirik. İkincisi, həmin ərazidə heç bir tikinti işləri, heç bir məşğulaşma işləri aparıla bilməz, bu qadağandır. Bu, Ermənistanın bugünkü hakimiyyəti və Ermənistanın cəmiyyəti üçün çox ciddi bir mesaj ola bilərdi. İkinci, Azərbaycan diplomatiyası üçün vacib olan bir istiqamət. Biz mövcud olmayan hansısa bir sənədi, erməni təbliğatı illər boyu fırladır, misal üçün, Bişkek protokolu adında sənədi. Güya ki, orada üç tərəfin imzası var. Belə bir protokol mövcud deyil. Ermənilər istədiyi bir variantı Azərbaycan tərəfi imza atmayıb. Azərbaycan oraya imza atıb sonradan, o şərtlə ki, orada Azərbaycan icmasında imzası olsun. Onu da ermənilər qəbul eləməyiblər. Ona görə də bu bir parlamentlər tərəfindən, yəni bu məşvərət bir iclası idi. Bu tipli qərarları, atəşkəslə bağlı qərarları prezidentlər verə bilərlər. Müdafiə nazirləri verə bilərlər. Heç bu parlamentin statusuna uyğun deyil. Yalanan erməni təbliğatı hər il bunu gündəmə gətirir və elə bir təbliğat qurur ki, artıq nəinki bəzi Azərbaycan ekspertləri, hətta Azərbaycan Xarici İşlər Nazirliyində hazırlanan bəzi sənədlərdə, ATƏT-in çərçivəsində görülən sənədlərdə Bişkek protokoluna istinad var idi, onda hamı dəhşətə gəldi ki, nə qardaş, əgər Azərbaycan diplomatları bunun qarşısını almırlarsa, şimdi Azərbaycan cəmiyyətində heç kim çaşmasın, özləri çaşıb bundan istifadə edirlərsə, onda biz nə gözləyə bilərik? Ancaq bunun müqabilində biz vacib beynəlxalq qərarları şəhətində salmırıq. Yəni ATƏT-in ATƏT-in misal üçün, Portuqaliyada keçirilən samitində Qarabağ məsələsindən bağlı çox mühüm bir qərar oldu. Qərar ondan ibarət idi ki, Dağlıq Qarabağ konfliktinin həlli Azərbaycanın ərazi bütövlüyü çərçivəsində ermənilərə muxtariyyət verilməsindən ibarət olmalıdır. Onda Ermənistan hakimiyyəti veto hüququndan istifadə elədi ki, qərarın qarşısını alsın. Azərbaycan tərəfi də təzyiq eləyirdi ki, bu Ermənistanın bu geri konstruktiv mövqeyinə ATƏT bir cavab versin və ATƏT həmin sammitdə xüsusi bəyanat qəbul elədi. Bu qərar deyil idi, çünki Ermənistan veto qoyurdu. Ancaq ATƏT hamının adından bəyanat qəbul elədi ki, bir ölkədən başqa, yəni Ermənistandan başqa, bütün başqa ATƏT ölkələri hesab edirlər ki, Dağlıq Qarabağ konflikti Azərbaycanın ərazi bütövlüyü çərçivəsində ermənilərə muxtariyyət verilməsində həll olunmalıdır. İndi gəlin bir fikirləşək. Mövcud olmayan bir sənədi ermənilər hər il təbliğ edirlər, hətta bizim diplomatlar da çaşırlar. Ancaq bu, mövcud olan bir sənəddir. Bu, ATƏT-in mövqeyi üçün Dağlıq Qarabağın həlli formulası Azərbaycanın ərazi bütövlüyü çərçivəsində muxtariyyət verilməsindən ibarətdir. Niyə bu, bizim diplomatımız bu işi arxivə atıb, heç yaddan da salmır? Yeri gəlmişkən, İldar müəllim, NATO-nun Brüssel samiti bugünlərdə keçirildi və həmin samitin yekun sənədində də Cənubi Qafqaz ölkələrinin ərazi bütövlüyünün dəstəklənməsi ilə bağlı xüsusi bir bənd var. Bu, o demək deyilmi ki, NATO ölkələri də Dağlıq Qarabağ probleminin Azərbaycanın ərazi bütövlüyü çərçivəsində, həmçinin Abxaziya, Cənubi Osetiya problemlərinin ərazi bütövlüyü çərçivəsində nizamlanmasını dəstəkləyir? Sözsüz. Bu, Avropa Birliyi formatında da, NATO formatında da bu həmişə bu mövqe ifadə edir. Vaxtilə Azərbaycanın da orada adı var idi. Bir şey nəzərə almaq lazımdır. O, QUAM deyilən bir təşkilat yaranmışdı. Hı. Ya da Şərq Tərəfdaşlıq Proqramı çərçivəsində Avropa Birliyinin də yanaşması var idi. Azərbaycan nə vaxt Gürcüstanla, Ukrayna ilə, Moldova ilə bir yerdə hərəkət edirdi. Ərazi bütünlüyü ilə bağlı dəstək almaqda heç bir problem yox idi. Ona görə ki, Ukraynanın öz imkanları var orada, lobbyçilik imkanları. Gürcüstanın öz imkanları var. Moldovanın öz imkanları var. Yəni, bu səyləri birləşdirəndə həm ATƏT-dən, həm Avropa Birliyindən, həm NATO-dan, həm də başqa ölkələrdən, qurumlardan dəstək almaq daha asan da olur. Ona görə Azərbaycanın bu dördlükdən biraz uzaqlanması
Təbii ki, müəyyən bir problemlər yaradır. Nəzər almaq lazımdır ki, Azərbaycan başqa sahədə, misal üçün, burada uğur qazana bilir. Yəni, Rusiya amilini Qarabağ məsələsində müəyyən mənədə neytrallaşdırmaqda bir uğur qazana bilər. Ona görə də diplomatiyamız hər halda bu iki tərəzinin iki gözü var. Onu hamısını nəzərə almalıdır ki, hansı adımlarda biz nəyisə itiririk, başqa məsələdə qazanırıq. Ancaq burada bir vacib məqam da qeyd eləməliyəm. Söhbətin əvvəlində dedik, hər gücü var, diplomatiya var, təbliğat var. Diplomatiya ilə bağlı, mən dedim, bizim diplomatiyamız dəyişməlidir. Biz indi çalışmalıyıq o Ermənistanın Xarici İşlər Nazirindən görüşdə nəsə əldə etmək mümkün deyil. Əgər Ermənistan rəhbərliyi qərara gəlməyibsə güzəşdə getməyə, Xarici İşlər Nazirindən bir gün yox, bir ayda bir dəfə yox, səninlə Azərbaycan Xarici İşlər Nazirindən, Ermənistan Xarici İşlər Nazirindən bir otaqda bağla, bir ay onlara otaqdan çıxmağa imkan vermək, yeni də heç nə həll olunmayacaq. Burada bir məsələ ona görə də, ona görə də mən de, fikrimi tamamlayayım. Diplomat sahəsində gerək biz hər güc və diplomatiya sahəsində və təbliğat sahəsində vahid bir strategiya malik olaq. O problemin həllinə nail olaq. Ona nail olandan sonra Ermənistanın Xarici İşlər Naziri qaça-qaça gələcək bizim Xarici İşlər Nazirinin yanında oturacaq, lazım olan sənədlərə imza atacaq. Ona nail olmayana qədər, mən dedim artıq, bir məqsəd ola bilər BMT-nin Təhlükəsizlik Şurasının qətnaməsini yenidən gündəmə gətirmək. Ermənistan çox ciddi mesaj alacaq üçün, 7 rayonla bağlı, onların ümidləri üçün, onlar onu qaytarmayacaqlar. Ya da əvəzində Dağlıq Qarabağın müstəqilliyini Azərbaycandan tələb eləyəcəklər. O 15 ildə bunu xəttlə davam edir. O darmadağın olacaq. Onlar başa düşəcəklər üçün o torpaqların azad olunması qeyri şərtsiz olmalıdır və BMT-nin Təhlükəsizlik Şurasının vaxtilə qəbul olmuş qətnamələri artıq arxivdə orada pastalanmır, yeni bir qətnamə var. Bunu hamı tələb edir, bunu Rusiya da tələb edir, ABŞ da tələb edir, Fransa tələb edir. Ona görə də artıq o status quo-nu qoruyub saxlamaq qeyri mümkündür. Azərbaycan deyir ki, status quo dəyişməlidir. BMT-nin Təhlükəsizlik Şurasının qətnaməsi olsa və həmin mən dediyim bəndlər orada olsa, artıq Ermənistan başa düşəcək üçün bu təkcə Azərbaycanın tələbi deyil, bütün beynəlxalq ictimaiyyətin tələbidir. Bizim diplomatiya sahəsində, dedim o, vaxtilə samitlərin qərarları var, onları biz yenidən gündəliyə gətirməliyik. Bu BMT-nin Təhlükəsizlik Şurasının yeni qətnaməsinin qəbul olunmasına nail olmalıyıq. Biz təbliğatımızı da biraz başqa cür qurmalıyıq. Misal üçün, Ermənistan tərəfi indi yeganə əllərində ümid yeri qalan bir amil varsa, o da Rusiyadır. Rusiyanın da münasibətləri get-gedə də daha da pisləşir. Ona görə Paşinyan da bəyanat verir ki, Rusiya qoymaz müharibə başlamasın. Onun üçün başqa onların burada hansısa bir çıxış olunu görmürlər. Ermənistan tərəfi daimi Rusiya tərəfi, Rusiyanın qabağında məsələ qaldırır üçün Rusiyanın öhdəliləri var. Ruslar da yoruldular bunu demək üçün. Qardır, bizim ölkə öhdəliklərimiz Ermənistan dövlətinin ərazisi ilə bağlıdır. Dağlıq Qarabağ bizim öhdəliklərimizə aid deyil. Dağlıq Qarabağın ətrafında işğal olunmuş ərazilər bizim öhdəliklərimizə aid deyil. Bunu ruslar deyirlər. Ancaq ermənilər daimi davam edirlər. İndi mən sual verirəm. Bəs Rusiyanın Azərbaycan qarşısında öhdəlikləri var yoxsa yoxdur? Ümumiyyətlə, bu ərazilər Rusiyanın tərkibinə nə cür daxil oldu Rusiya imperiyasına? 19-cu əsrdə bu proses baş verdi. Cənubi Qafqaz Rusiyanın ərazisinə daxil oldu. Bir dənə erməni dövləti, bir dənə qurumu var idi mi o ərazidə ki, onlar Rusiyayla bir müqavilə imzalayıb Rusiyanın tərkibinə daxil oldu. Burada yalnız Azərbaycan xanlıqları var idi və Gürcü knyazlığı var idi. Onlar müqavilə ilə Rusiyanın tərkibinə giriblər. Dağlıq Qarabağ Rusiyanın tərkibinə kürəkək çül müqaviləsi əsasında daxil olub. Kim tərəfindən imzalanıb? Azərbaycan feodal bir dövləti idi, xanlığı idi. O İbrahim Xəlil xan imzalayıb bizim tərəfimizdən, Qarabağın adından. Evet. O tərəfdən də Rusiyanın nümayəndəsi Tsanov imzalayıb. Bu müqavilə Rusiyanın arxivində, dövlət arxivində indi də oradadır. Həmin müqavilədə müxtəlif öhdəliklər var. Rusiya hansı öhdəliklər götürür Azərbaycan xanlığı qarşısında, Qarabağ xanlığı qarşısında, gələcək onun statusundan bağlı. Ya da başqa bir misal.
İranın ərazisindən erməniləri köçürdülər Dağlıq Qarabağa. Vaxtilə Rus diplomatı o dövrdə İranda Rusiyanın səfiri olan Qribayedov o köçürməyə başçılıq edirdi. Və böyük bir hesabat yazdı. Çara hesabat yazdı ki, sizin tapşırığınız əsasında mənə filan qədər xəzinədən pul ayrılmışdı. Həmin pullarla mən getdim. Filan qədər adamları götürdüm, neçə gün apardım, yolda neçə dəfə onlara yemək verdim, sonra ora köçürdüm, apardım, Dağlıq Qarabağda da yerləşdirdim. Və həmin o hesabatda yazılır ki, yerli azərbaycanlılar etiraz edirdilər. Deyirdilər ki, siz Rusiya dövləti ilk dəfə olaraq erməniləri gətirirsiniz bizim ərazimizdə Qarabağda yerləşdirirsiniz. 100 ildən sonra onlar ərazi iddiasından çıxış edəcəklər ki, bunlar bizim torpaqlarımızdır. Və Qribayedov Çaray hesabatında yazır ki, mən çox çalışdım orada azərbaycanlıları, o müsəlman dedi, müsəlmanları Qarabağda inandırım ki, bu heç vaxt baş tutmayacaq, belə bir təhlükə yoxdur. İndi mən sual verirəm, Rusiyanın Azərbaycan qarşısında öhdəlikləri yoxdur. Kürəkəy sülh sazişi imzalanda Rusiya öhdəlik götürməmişdi. Erməniləri bizim ərazimizdən İrandan köçürəndə, Çarın adından, imperatorun adından, onun səfiri Qribayedov Azərbaycana müəmmiyyətlər verməmişdi ki, heç vaxt ermənilər o torpaqlara iddialı olmayacaqlar. Yəni, biz təbliğatımızda da, xüsusən də Rusiya istiqamətində də, indi başqa cür qurmalıyıq. İndi də elə bir şərait yaranıb ki, artıq ermənilərin müxtəlif hərəkətləri Rusiyanın siyasətçilərini də qəzəbləndirir, ekspertlərini də qəzəbləndirir. İndi ən uyğun bir vaxtdır ki, biz illərlə bu yalan, ifşa ilə dolu, uydurmalarla dolu erməni təbliğatını rus dili auditoriyada darmadağın edək, çatdıraq, həm bu Rusiya aiddir, həm də benim, keçmiş Sovetlər İttifaqına daxil olan indi müstəqil olan respublikalarda, dövlətlərə də aiddir. Biz təbliğatımızı da yenidən qurmalıyıq, diplomatiyamızı da yenidən qurmalıyıq ki, bizim ordumuzun 2016-cı ilin aprelində göstərdiyi bu üstünlüklər diplomatiya sahəsində də müəyyən bir uğurlarla tamamlasın. Təbliğat sahəsində də müəyyən bir uğurlarla tamamlasın ki, dediyim o ağıllı güc, soft power, həm hərb, həm diplomatiya, həm təbliğatı bir yerdə istifadə edərək biz öz istədiyimizə nail ola bilərik. Siz danışdığınız, qeyd etdiniz, yəni diplomatiyada, yəni danışıqlar prosesindən. Amma Ermənistanın baş naziri bir mənalı şəkildə qeyd edir ki, erməni əhalisinin maraqlarına uyğun olmayan hər hansı həll qəbul edilməyəcəkdir. Və eyni zamanda Dağlıq Qarabağın erməni icması danışıqlarda tərəf kimi iştirak etsin. Bu da Azərbaycanın hazırki mövqeyi ilə tam əksilik təşkil edir. Belə bir halda müharibə riski nə qədər realdır? Müharibə riski çox realdır və mən onu risk adlandırmazdım. Bəli, onu adətən müharibə sözünün sinonimi yəni, də mən bir riskdir. Ancaq əgər bizim məqsədimiz torpaqlarımızı işğaldan azad etməkdirsə, onda bunu risk adlandırmaq da biraz düzgündür. Müharibə ehtimalı var. Ona görə ki, bilirsiniz, BMT-nin təhlükəsiz, BMT-nin nizamnaməsində müharibə sülh məsələlərini təmsilləyən bir böyük bir ayrıca bir bölmə var. Həmin bölmədə ondan artıq bəndlər var. Təcavüz olsa nə olmalıdır və nə cür hərəkət eləməlidir? Orada müxtəlif bəndlər var. Əvvəlcə, təcavüz faktını təsdiqləmək lazımdır. İkincisi, təcavüz olubsa, onda həmin ölkəyə qarşı müəyyən bir çağırışlar olmalıdır, tələblər olmalıdır. Lazım gəlsə, ona qarşı hansısa bir İqtisadi sanksiyalar olunmalıdır, diplomatik sanksiyalar olunmalıdır. Və axırıncı bəndlərdə deyilir ki, bütün bunlar bir nəticə verməsə, onda hər bir ölkənin tam hüququ var, öz gücündən istifadə edib çıxarılmış əraziləri azad etməyə. İndi BMT-nin həmin təhlükəsizlik şurasının 4 qətnaməsi nəyə göstərir? O torpaqları işğal olduğunu sübut edən qətnamələr. Birinci, işğal faktı orada sübut olunur. İşğala işğal deyil. Bəli, qeyd şərtsiz azad edilməsini tələb edir. Üçüncü, ondan sonra Azərbaycan və bəzi ölkələr, misal üçün Türkiyə ya da Pakistan, Ermənistana qarşı diplomatik sanksiyalar tətbiq edib. Azərbaycan iqtisadi sanksiyalar da tətbiq edib, bütün
iqtisadi əlaqələr də kəsib elib. Və sonra da 25 il keçib. Heç bir nəticə verməyib. Deməli, BMT-nin nizamnaməsində əks olunan təcavüzçülərə qarşı bütün sanksiyalar tətbiq olunub, fakt təsdiqlənib, üçün işğal olunub, çağırışlar olub, diplomatik sanksiyalar olub, iqtisadi sanksiyalar olub, yeganə qalıb güc tətbiq edib torpağı azad etməyə. Ona görə də Azərbaycan dövləti belə bir addım hər an ata bilər. Bunu beynəlxalq ictimaiyyətdə çox gözəl başa düşür və burada əslinə qalsa top ermənilərin və beynəlxalq təşkilatların meydancasındadır. Və ermənilər kompromis yolundan getməlidirlər, məhəlli plan üzərə getməlidirlər, işğal olunmuş əraziləri azad etməlidirlər. Onda bu sülh yolundan biz getsək, müharibə olmayacaq. Ya da beynəlxalq ictimaiyyət Ermənistana çox ciddi təzqiqlər etməlidir ki, bu yola onları sövq etsin. Və söhbətimizin əvvəlinə qayıdıram ki, yeni BMT-nin Təhlükəsizlik Şurasının, BMT-nin Təhlükəsizlik Şurasının yeni qətnaməsi, köhnə qətnamələri bir də təsdiqləyərək yeni bir Ermənistana şərtlər qoyulması kimi işğal olunmuş ərazilərdə heç bir tikinti işləri apara bilməzsiniz, heç bir məskunlaşma işləri apara bilməzsiniz, oranın coğrafi adlarını dəyişə bilməzsiniz və həmin əraziyə azərbaycanlıların qayıtmaq ixtiyarı var. Konvensiya görə, Cenevrə konvensiyasına görə, hətta işğal olunmuş ərazilərin də, orada yaşayan adamların da öz hüquqları var, bu beynəlxalq konvensiyayla təsdiq olunub. Belə bir qətnamə qəbul olunsa, o ermənilərə də ciddi mesaj olardı ki, işğal olunmuş ərazilərdən alver aparmayın, geri şərtsiz onları azad edin ya da Azərbaycan ordusu o problemi özü həll edəcək. Çox sağ olun, gəldiyinizə görə təşəkkür edirəm. Sizə sağ olun.